بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين ربي يسر ولا تؤسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي أمري وأهل العقدة من لساني يفقه قولي اللهم اجعل لي فيه الى مرضاتك دليلا، ولا تجعل للشيطان فيه علي سبيلا، واجعل الجنة لي منزلا ومقيلا، يا قاضي حوائج الطالبين، امين يا رب العالمين. Allahın salamı olsun siz əziz, dəyərli, möhtərəm biz izləyən tamaşaçılarımıza. Allahımıza sonsuz həmdələr, sənəalar olsun ki, yenidən ömrümüzdən möhlət verərək boynumuza minnət qoyaraq bu mübarək rəhmat, bərəkət, məğfirətlə dolu olan ayın növbəti günündə Yəni 21-ci günündə yenidən sizinlə qarşılaşmağa, ilahi çalamları paylaşmağa, xüsusilə günün duasının izahını bizlərə lütf etmiş. Bəli, ömür sürətlə gedir. Çalışaqın bu sürətlə gedən ömrü biz faydalı, dəyərli, qiymətli, mənalı Başlıca Allah bizdən istəyən şəkildə başa vuraq və yaşayaq. Bəli, əziz tamaşaçılarımız, adətü üzrə biz günün duasının hərfi tərcüməsini qısa bir şəkildə, sonra hər bir cümləsi ifadəsi haqqında müxtəsər şərh və izah verəcəyik. Məsuməleyhissalamlardan bu günümüzə əlimizə gəlib çatan, yetişən, əlimizdə olan günün duası belədir. Allahumme caal fihi. Allahumme caal li fihi ila mərdatike dəlilan. Ey mənim Allahım, bu gün öz istəkli əməllərinin yolunu mənə göstər. Və la təcaalish-şeytan fihi əleyyə səbila. Ey mənim Allahım, Belə bir gündə şeytanın istədiyi yolları mənim üzümə bağla və onu mənə qalib etmə. Vəcəlil-cennətə li manzilən və maqilan ya qaziya havaijət talibin. Belə bir gündə məni cənnətdə məskənləşdir, məskunlaşdır və onu mənim üçün bir məskən qərar ver. Ey ehtiyaclı olan bəndələrin ehtiyacını ödəyən Allah. Amin ya Rabb bəl aləmin. Baxsaq əziz tamaşaçılarımız. Biz günün duasında Allahımızdan 3 cümlə, 3 dua istəyirik. İlk öncə Allahdan onun razılığını əldə edəcək yolun bizə göstərilməsini və ikincisi Bizim şeytana qalib gəlməyimizə və onu üstələməyimizi istəyirik və üçüncü olaraq behdə cənnətdə məskunlaşmağı və bizim orada yerləşməyimizi Allahdan istəyirik. Bəli, əziz tamaşaçılarımız. Doğrudan da Allahdan bu duaların həyata keçməsi üçün ısrarla istəməlik və istəklə əməllərin yolunu mənə göstər ifadəsində bəzən insan süslü yeliyər. Bəzən onun yolunu, qaydasını bilməz. Amma bunun üçün bizə mənsum Əleyhissəllamlarımız, imamlarımız, peyğəmbərimiz, peyğəmbərlərimiz ən böyük gözəl örnək və nümunədirlər. Biz başqalarına baxıb onların ədəb, əxlaq, davranış qaydalarına özümüz üçün ibrətli nümunələr götürməliyik. Çünki biz Allahdan istəyirik ki, mənə onun yolunu göstər, qaydasını göstər. Quran-Kərimin baxışı ilə məsələyə baxsaq, nəzər versək, söyləsək, buyurur sizin üçün ən gözəl rusfey hasana deyərək gözəl nümunə məsələ Əhləbeytə salamlardı, məsumlarımızdı və onların ətrafında, çevrəsində olanları bizim üçün ən böyük nümunədir. Burada biz günün duasında ilahi, bu gün öz istəkli əməllərinin yolunu mənə göstər deyə ki Allahdan istəyirik. Baxsaq, tarix boyu Allahın razılığını əldə etmək üçün məsumlarımızın işləri və onların fədakarlığıları və bizə olan örnək nümunələri saysız və hesabsızdır. Adıcə baxsaq İmam Həsən əleyhissalam bir imamdır ki, 3 dəfə öz malını Allah yolunda sıfırlayıb. Tam malın Allah yolunda sıfırlanması nə demək? Düşünürəm ki, ona çox izah və şərhə bəyana həcət ehtiyac yoxdur. Yəni əlində hər nəy olubsa Allah yolunda verib. Bir imam ki 3 dəfə Allah yolunda malını sıfırlayıb və hətta 24, bəzi yerdə 25 tarixlərdə qeyd olunub ki, Allah evi Kəbəni piyada ziyarət eləyib. Yəni 24 dəfə həccə müşərrəf olub həcc ziyarətində olub. Bir sözlə 3 dəfə Allah yolunda öz malını sıfırlayıb və 24 dəfə həccə gedib və özü o şəxsdir ki, peyğəmbər Behis cavanlarının ağası deyərək, yəni Behişlə müjdələnmiş bir şəxs. Babası Rəsulullah əfsəl-kainat təşrif məxluqat biz bütün yaradılışların ən üstünü, ən fəzilətlisi, ən şərəfətlisi, atası imamlar atası və anası imamlar anası olan bir imam tarixdə yazılırlar, axirəti yadına salardı, ağlayardı. Baxaqın, əziz tamaşaçılarımız, biz bu gün Allahdan istəyirik ki, bizə onun yolunu göstər. Onun yolunu göstərdiyə Allahdan ki istəyirik. Məhz elə məsumlarımız İmam Əleyhissalamların həyatı bizim üçün elə bir yoldur, bir Allah'a gedən bir mayaqdır, bir çıraqdır, bir nurdur. Biz gərək onlardan layiqincə, yetərincə istifadə edək. İmam Əleyhissalamdan soruşanda İmam Həsənə (ə.s.) dan soruşanda ki, "Axı niyə ağlayırsan?" Həzrət deyərdi: "Mən axirət səfərimi yadma salıb ağlayıram. Axirəti düşünüb ağlayıram." Deyəndə ki, sən ki özün İmam, İmam övladı, peyğəmbər nəvəsi, behiş cavanlarının ağası, anası dünya və axirət xanımlar, xanımın xanımı, xanımların xanımı Bəs nəyədən ağlayırsan? Həzrət deyərdi çünki o səfər bir səfərdir ki, mən ömrümdə o yolu getməmişəm. Orda hətta kim kimdən nəsə soruşsa belə cavab verilməyəcək. Hərə öz başının hayında, hərə öz başının küyündə olacaq. Ona görə əziz tamaşaçılarımız, bizim üçün elə yol, örnək, misal olaraq bunu qeyd eləyirəm ki, biz gərək burdan özümüzə örnək götürək axirət haqqında düşünək, fikirləşək, təfəkkür edək və unutmayaq ki, bizim başımıza gəlib günün günorta çağı. İndi 21-ci əsr telefon vasitəsi ilə bəzən günün günorta çağı gedəcəyimiz ünvanı bir neçə dəfə soruşmağımıza rəğmən tində, dalanda, məhəldə çaşırıq, ya tez dönürük, ya gec dönürük, sağa əvəzinə sağa dönürük. Bir sözlə, əgər günün günorta çağı danışdığımız halda və söz soruşanda bizə cavab verdikləri halda biz ünvanə bəzən gedib çıxa bilmiriksə və ya da yanlış ünvanə gedib çıxırıqsa, bir axirət səhnəsini düşünürüsə, səhnə nə səhnədir? Hətta İmam Cəfər Sadiq (əleyhissalam) buyurur ki, səhrlərin o dəhşətindən, vəhşətindən ki, danışır, deyir, ana ilə oğul qarşılaşar. Allah bütün dünyasını dəyişən analarımıza rəhmət eləsin. Bu əminəm ki, o ləyaqətli övlad anın üçün canından keçməyə hazırdır. Yəni birdən desələr ki, canını anın üçün bağışlayarsan, gözünü qırmadan əgər Allahın təqdirində canı canla əvəzləmək mümkündürsə, mən canımı anama fəda verirəm deyə qeyrətli övladlar, oğullar bunu deyər və deməlidir də Mənbə buyurur ki, axirət səhnəsi belə bir səhnədir ki, ana ilə oğul qarşılaşar, ana oğlunu tanıyar, oğul da anasını. Ana oğluna deyər: Oğlum, mənim savablarım azdır, savablarından biraz mənə ver. Deyər oğlu üzün çevirər, gedər. Yəni o səhnə bir səhnədir ki, hərə öz başının hayında olar, hərə öz əməlinin qeydində qalar. Ona görə Burada günün duasında ki Allahdan istəyirik. Allahummaftah li fihi. İstəyirik. Allahumma calli fihi ila marzatikə dəlilən. Ey mənim Allahım, bu gün öz istəkli əməllərini yerinə yetirmək üçün mənə yol göstər. Biz də bu hekayəni, hadisəni danışmaqda məqsədimiz o idi ki, bizim üçün yol elə mənsumların həyatıdır. Məsələn baxsaq qəzabanın da qarşı tərəflə davranmaq, ona edilən müəyyən aşağılayıcı ifadələrə təmkinlə, səbrlə cavab vermək bu mənsubların həyatında bizim üçün ən böyük nümunələrdir. İkinci hissəsində buyurur: "Vala tec'alish şeytani fihi alayya sabila". Ey Mənəllahım, mə belə bir gündə şeytanın istədiyi yolları mənim üzbə bağla. Çünki bizim ən böyük və ən güclü rəqibimiz, düşmənimiz şeytandır. Allah təala Quran-ı Kərimdə buyurur: "İnnehu lekum adubun mubin." Yasin surəsində buyurur ki, o sizin açıq-açar düşməninizdir. Baxın. Allah bizim düşmənimizi bizə tanıdır. O elə bir düşməndir, elə bir rəqibdir ki, Bizim bütün zəif nöqtələrimizi, zəif cəhətlərimizi bilir. Acıca bizi izləyənlərin arasında əminəm ki, idmançı qardaşlarımız var. İdmançı, o cəsur, qəhrəman igidlərimiz var. Dünya arenasında keçirilən istər Avropa, istər Olimpiya, istər dünya çempionatlarında əgər rinqə çıxacaqsa, o peşəkar İdmançılar rəqibin oyunlarını izləyir. Tutaq ki, mənim çıxdığım, qarşılaşdığım rəqib əgər indiyənə qədər mənimlə qarşılaşana qədər 50 oyun keçiribsə, baxıram onun aktivində 40 uğuru var, qazancı var, 5 heç heçəcə, 5 də məğlubiyyəti var. Mən durub onun oyunlarını, onun yarışlarını analiz və təhlil elədərkən baxıram ki, o 40 qələbəsini məhz sol əli ilə vurduğu udar zərbə nəticəsində nokdaunt vəziyyətinə və ya xuddakı qələbəsini məhz elə o sol əli ilə endirdiyi zərbə ilə. Deməli mən ilk öncə özümü ringdə onun sol əl zərbəsindən özümü qorumalıyam. Və beş məğlubiyyətinə baxanda görürəm sol qabırğa nahiyəsindən vurulan zərbədən. Yəni onun güclü tərəfi sol əlinin zərbəsidir. Beş məğlubiyyəti döş qəfəs nahiyəsində, sol qabırğa nahiyəsində bir nöqtədir ki, oradan dəyildikdə zədə aldıqda məğlubiyyətə uğrayıb və mən bu oyunların yarışlarının nəticəsində onun zəif nöqtəsini bilirəm. Unutmayaq ki, şeytan da bizim əbədi, əzəli və ən güclü rəqibimizdir. Bizim zəif nöqtəmiz haradır bilir deyə bizi elə o zəif nöqtəmizdən kimisini naməhrəmlə, kimisini musiqi ilə kimisini ğeybətlə, kimisini böhtanla, kimisini çox yeyib, namaza süslüylə və sair-vəsair bizim o zəif nöqtələrimizi bilib və bizə məhz elə o yöndən zərbə udar vurur. Ona görə günün duasında Allahdan istəyir ki, Allahım, belə bir gündə şeytanın mənə qələbə çalmasına mane ol və onun mənə qələbə çalacaq yolunu bağla. Ey! Qəlbləri aram edən Allah. Amin, Ya Rəbb eləmin.